Əl-Haqq, haqq olan surəsi. Mərhəmətli və rəhimli Allahım adınla. Haqq olan qiyamət. Nədir haqq olan qiyamət? Sən nə biləsən ki, nədir haqq olan qiyamət? Samud və od tayfaları Qəlbləri qorxuya salan qiyaməti yalan saydılar. Samud tayfası qorxunc bir səslə məhv edildi. Ad tayfası isə hədsiz soyuq və şiddətli küləklə yox edildi. Allah onu 7 gecə, 8 gün fasilə vermədən onların üstündə əsdirdi. Sən orada olsaydın o tayfanı hurma ağacının yıxılmış çürük gövdələri kimi yerə sərilmiş görərdin. Sən onlardan qalan bir kimsiyə heç rast gəlmisənmi? Fironda ondan əvvəlkilər də altüst olmuş kəndlər də günah işlətmişdilər. Onlar öz Rəbbinin elçisinə asi oldular. O da onları şiddəti artan bir əzabla yaxaladı. Su aşıb daşdıqda biz sizi üzən gəmidə daşıdıq. Sizə bir xatırlatma olsun və yadda saxlayan qulaqlar onu yadda saxlasın deyə belə etdik. Sur bircə dəfə üfrüləcəyi, yer və dağlar qaldırılıb bircə dəfə bir-birinə çırpılacağı zaman həmin gün Vaqiya qopacaq. Göy yarılacaq və həmin gün o süs dolacaqdır. Mələklər isə onun ətrafında olacaqlar. O gün sənin Rəbbinin ərşini 8 mələk daşıyacaqdır. O gün siz məhşərə gətiriləcəksiniz və heç bir sirriniz gizlədilməyəcəkdir. Kitabı sağ əlinə veriləm deyəcəkdir. Budur. Oxuyun kitabımı. Mən bilirdim ki, etdiklərimizin hesabına qovuşacağam. O xoşbəxt həyat sürəcəkdir. Uca bir cənnətdə. Elə bir cənnətdə ki, onun meyvələri lap yaxınlıqda olacaqdır. Onlara keçmiş günlərdə etdiyiniz əməllərə görə Nuşcanlıqla yeyin için deyiləcəkdir. Kitabı sol əlinə verilən kimsə isə deyəcəkdir. Kaş kitabım mənə verilməyidi. Hesabımdan da xəbərim olmayidi. Kaş ilk ölümüm həmişəlik yol idi. Var dövlətim məni əzabdən qurtarmadı. Hökümranlığım da məhv olub getdi. Mələklərə deyiləcək: Onu yaxalayıb zəncirləyin. Sonra da cəhənnəmə atın. Onu uzunluğu 70 dirsək olan zəncirə vurun. Çünki o, böyük Allah'a iman gətirmirdi və heç kəsi kasıbı yedirtməyə rəğbətləndirmirdi. Bu gün burada onun üçün bir dost tapılmaz. Qanlı irindən başqa yeməyi də yoxdur. Onu ancaq günahkarlar yeyər. And içirəm həm gördüklərinizə və həm də görmədiklərinizə. Bu möhtərəm bir elçinin sözüdür. O şair sözü deyildir. Necədə az inanırsınız. O kahin sözü də deyildir. Necədə az düşünürsünüz. O aləmlərin Rəbbi tərəfindən vəhy edilmişdir. Əgər Məhəmməd bəzi sözləri özündən uydurub bizə aid etsəydi, biz onu sağ əlindən yaxalayar, sonra da şah damarını kəsərdik. İçərinizdən heç kəs buna mane ola bilməzdi. Həqiqətən bu Quran müttəqilər üçün bir nəsihətdir. Aranızdan Qur'anı yalan sayanlar olduğunu da bilirik. Həqiqətən bu kəfirlər üçün bir peşmançılıqdır. Sözsüz ki bu Qur'an əsl həqiqətdir. Əleysə böyük Rəbbinin adına təriflərdir.